O illər ərzində daha da avtoritar olur. Düzdür, vaxt olub ki, ölkədə indikindən daha çox siyasi məhbus olub. Amma məsələ burasındadır ki, onun daha insanları əvvəlki kimi qədər həbs etməyə ehtiyacı yoxdur. Amma ölkədə 200-dən çox siyasi məhbus var hazırda. Onun daha çox adam həbs etməməsinin səbəbi odur ki, vətəndaş cəmiyyəti əvvəlki kimi aktiv deyil. Əliyev üçün indi ən böyük təhlükə azad mediyadır. Yeni dönəmində onun üçün təhlükə azad media olacaq. Odur ki, İlham Əliyev media nümayəndələrini həbs etməkdə davam edir.